Helikopter qəzaları müxtəlif səbəblərdən baş verə bilir. Necə fikirləşirsiniz? Dünən əslində bu qəza baş verəndə bunu ekoloji səbəbdən əlaqələndirdilər və dedilər ki, hava şəraiti ilə bağlıdır. Amma bugün artıq informasiyalar çıxır ki, eyni zamanda helikopter nasaz vəziyyətdə olub. Yaxşı, bunu öncədən prezidentin mühafizə xidməti görmürdümü ki, belə bir şəraitdə köhnə helikopterə ölkə başçısını yəni səyahət etməyinə icazə verirlər. Necə baş verdi? Harda boşluq yarandı? Bilirsiniz də, indi prezidentin xidmətində olan bu helikopter təxminən 45 il bundan qabaq Amerika Birləşmiş Ştatlarından da istifadə olunub. Amerika İranın silahlanmasına, əslində aviasiya xidmətinə daxil olmuş bir hava vasitəsidir. Bunun da texniki səbəbdən də sırf ora bağlamaları da biraz məntiqli görsənir. Niyə görə bilirsiniz, artıq İranın rəsmləri də sanki bu hadisənin baş verməsində birbaşa günahı Amerika Birləşmiş Ştatlarında görürlər ki, sanksiyalar olmasaydı, aviasiya vasitələrinin texniki vəziyyətdə bu belə olmayacağı idi. Ən doğrusu əslində, ən məntiqlisi İran tərəfindən bunun sırf texniki vəziyyəti üzərindən və yaxud da pilotun hava şəraiti səbəbiylə 2500 km hündürlükdə bu hadisənin törədilməsi İran tərəfindən izah olunandı. O komple teorilərinə keçəndə artıq kənar təsirin müdaxiləsi məsələsində burada İran bunun altından biraz qalxması çətin olardı. Təbii ki, indi bu aviasiya vasitələrini bilən, taktiki-texniki xüsusiyyətlərini bilən kateqoriya bilir ki, aviasiya vasitələri yenilənməlidir bir başqa, amma bir də onların komplektləşdirici hissələri olmalı ki, vaxtı-vaxtında bunu xidmət göstərilir, bilsin. Ona görə bu aviasiya vasitələri çoxdan silahlı, əslində xidmətdən çıxarılmalı idi ki, artıq bunların ən azından İran prezidentinin səviyyəsində xidmətdə belə aviasiya vasitələri olmamalı idi. Burada biraz da məcburiyyətdir İranın belə deyək, istifadəsində olan, prezidentin xidmətində olan bu aviasiya vasitələr başqası yoxdur. Bu nəyin əvəz ediləcək bir vasitə yoxdur ki, onda uçmaq məcburiyyətində qalırlar. Təbii ki, bundan sonraki mərhələdə dediyiniz o məsələlərə dair buradan bir çox dərslər çıxarılacaq və əslində dövlət başçıların bu kimi uçuş vasitələrində uçmamaları tövsiyə olunan bir vasitədir. Bilirsiniz, indi biri var, o prezidentlər gedəcəkləri ölkə daxili əslində marşrutlarda bir aviasiya vasitələrinə gedilir, bir də nəqliyyat vasitələrinə. Görünür odur ki, əslində bunu öngörə bilərdilər. Yəni, aviasiya vasitələrinin taktiki-texniki xüsusiyyətlərinin bu səviyyədə olmasını və buna risk etməyə bilərdilər. Amma görünən odur ki, bu texniki heyətə güvən, inan ona gətirdi ki, əslində bu hadisənin 2500 km bir yüksəklikdə o hava şəraitində, xüsusən də texniki səbəblər bir başqa, bir də hava görmə şəraiti sıfır şəraitində bu avia vasitənin idarə edilməsi, pilotu 2500 metr hündürlükdə qaldırma məcburiyyətində qalması, bir 200 metrdə qaldıra bilsəydi, o dağa aşacaq idilər. O bilirsiniz, pilot uçuş aparatı yerə çırpılmayıb, dağa çırpılır. Yəni, uçduğu sürət ilə də o maniyyə çırpıldığı üçün əslində an məsələsi olub, həm rabitə vasitə əlaqəsinin itmədi, necə məsələlər. Təbii, indi İranın dediyim kimi başqa bir variantı da var idi, bundan istifadə etdi, yox. Məcburiyyətdir. İranın əslində bütün tək aviasiya vasitələrinin taktiki texniki xüsusiyyətləri yox. Hərbi texniki parkı da əslində bu istifadəyə yararlıq müddətini keçmiş, kifayət qədər avadanlıqlar var. İndi onları başqa seçimləri olmadığı üçün istifadə edirlər. Ona görə başqa seçimləri yoxdur, o səbəbdən ki, bunu hansı ölkələrdən ala bilər, İrana satmırlar bu aviasiya vasitələrini. O səbəbdən də təbii ki, bundan sonraki mərhələdə bunu əslində hadisənin üzərindən İran dediyiniz bu vektorları, xüsusən də həm silahlanması üzərindən aviasiya vasitələrinin xidmətə qəbul edilməsində yeni bazarlar axtaracaq, yeni istehsalçılar axtaracaq, amma təəssüf ki, artıq hadisə baş verib.